Bugün ginekoloji müayinələr arasında olan ən vacib və ən əsas yer tutan müayinələrdən biri pap smir testidir. Pap smir testi biz qadınları gələcəkdə xərçəng və xərçəng önü xəstəliklərdən azad edir. Belə ki, bu testi hər bir qadın cinsi əlaqə olan qadın verə bilər. Bu yaş məhdudiyyəti 19-65 yaş arasıdır. Lakin bəzi şərtlər var, onu bizim qadınlarımız bilməlidirlər. Belə ki, bildiyimizə görə uşaqlıq boynunun hüceyrələrində aybaşı siklına görə bəzi dəyişikliklər olur. Bu dəyişikliklər isə qadının hormonal fonuna uyğun olaraq baş verir. Buna görə pap smir testini adətən aybaşının 8-ci, 7-ci günü götürmək daha məqsədə uyğundur. Bundan əlavə bilmək lazımdır ki, pap smir testi verməmişdən öncə 24-48 saat ərzində cinsi əlaqə olmamalıdır. Hər hansı bir vaginal duşdan, vaginal kremdən, vaginal şamlardan istifadə olunmamalıdır. Hər hansı bir vaginal tabletkalardan istifadə olunmamalıdır və əgər vaginit, kolpit, belə bir klinik əlamətlər varsa, mütləq şəkildə öncə müalicə alıb, sonra pap smir testini vermək daha məqsədə uyğundur. Çünki bildiyimizə görə iltihab yaradan hüceyrələr adətən uşaqlıq boynunda yanlış bizə məlumatlar verə bilər. Və bilməyimiz lazımdır ki, bu pap smir testin müayinəsi çox asan və çox qısa bir zamanda aparılır. Qadın ginekoloji kresloda uzandığı zaman ginekoloji güzgülər yeridilir. Uşaqlıq boynu öncə çox yüngül bir tamponla təmizlənir və artıq müayinə aparılır. Müayinə aparılma növü bildiyimizə görə 2 növ var. Var ənənəvi pap smir testi və mayeli pap smir testi. Əlimdə gördüyünüz bu fırça, birinci fırça, bu ənənəvi pap smir testi üçündür. Biz uşaqlıq boynundan bu fırçayla yaxmanı götürürük və sonra şüşəyə yaxaraq bunu göndərir laboratoriyada və artıq laboratoriyada mikroskop altında hüceyrələr aşkar olunur. İkinci dediyimiz üsul maye əsaslı pap testdir. Eyni qaydada olaraq belə bir fırçayla uşaqlıq boynuna yaxma götürülür və maye əsaslı bir mühitə yerləşdirilərək laboratoriya göndərilir. Bəzən sual yaranır ki, hansı pap smir testi daha effektivdir. Əslində, böyük bir fərq olmasa, lakin laboratoriyadan həmişə bizə cavab gəldikdə daha yaxşı mayeli pap smir testi növünü seçirik. Niyə? Çünki burada xərçəng önü xəstəliklər daha erkən dövrdə aşkar etmək mümkündür. Buna görə hər bir qadın öz sağlamlığının keşiyində durursa, ginekoloji müayinə getdiyi zaman ildə bir dəfə pap smir testinə mütləq və mütləq müraciət eləsin.